Bakı 2015 1. Avropa oyunlarının açılışına 60 gün kalmıştan başlayarak oyunların bitmesinden 30 gün keçene dek olan dövrdə akreditasiyadan keçmiş əcnəbilər və xarici dövlətlərdə daimi yaşayan vətəndaşlığı olmayan şəxslər pasport və ya digər sənəd keçmə sənədləri və akreditasiya kartı əsasında viza almadan Azərbaycan Respublikasına gələ və Azərbaycan Respublikasından gedə bilərlər. 1. Avropa oyunlarına bilet və ya bilet alışını təsdiq edən sənədi təqdim edən əcnəbilər isə oyunların açılışına 10 gün qalmışdan etibarən Azərbaycan Respublikasının beynəlxalq hava limanlarında viza alaraq maniyyəsiz ölkə ərazisinə daxil ola bilərlər. Respublika ərazisində 10 gündən artıq qalacaq yalnız akreditasiya olunmuş şəxslər və 1. Avropa oyunlarının iştirakçıları olduqları yer üzrə qeydiyyatdan azad olunurlar. Azərbaycan Respublikasının Dövlət Miqrasiya Xidməti.